Salam, bu həftənin ən yadda qalan hadisələrinə söz ardı verəcək. Bu həftə keçən həftənin söz ardı verilişinə də söz ardı veriləcək. Keçən həftə Rusiya-Azərbaycan münasibətlərindən həmçinin Qərbin Azərbaycan və Ermənistandan gözləntilərindən danışmışdıq. Bu dəfə isə daxili siyasətdən danışacaq. İlk öncə diqqətinizə bir tendensiyanı çatdırmaq istəyirəm. Bu il növbədən kənar prezident seçkilərini baş tutdu. Və bu seçkilər dönəminə nəzər salaq. Seçkilərdən dərhal sonra parlament seçkilərinin də keçiriləcəyi gözlənilirdi. Nazirlərin isə 90% dəyişiləcəyi deyilirdi. Ancaq həm nazirlər məsələsində, həm də parlament məsələsində gözləntilər özünü boşa çıxartdı. Səbəbləri bilmək istəyirsinizmi? Elə isə ekrana biraz daha yaxın eləşin. Prezident seçkilərindən sonra İlham Əliyev, Ramiz Mehdiyevə order təqdim etdi. Orderin təqdim etmə mərasimində İlham Əliyevin sözlərini xatırlayırsınızmı? Siz bizim üçün çox fətəkarlıqlar etmişsiniz. Sizin dövlətə olan xidmətləriniz danılmaz faktdır kimi sözlərini işlədərək sanki onu yola salırmış kimi danışdı. Ya vəlvələdən, ya da zəlzələdən cənab Mehdiyev öz mövqeyini yerini qoruyub saxlamağı bacardı. İndi diqqəti başqa bir istiqamətə yönəldirəm. Apreldə baş tutan seçkilərdən sonra may ayının 14-də Əli Həsənov Türkiyəyə səfərə getdi. Səfərin məqsədi nədən ibarət idi? Səfərdə hansı məsələlər müzakirə olundu? Səfərin manşetlərə çıxarılmasının pərdə arxasında nələr dayanırdı? Bütün bunlar ictimaiyyətə açıqlanmadı. Manşetlərdə yer alan xəbərin başlıca məqsədi mesaj vermək idi. Əli Həsənov kimə və nəyə mesaj verirdi? Gəlin bunları müzakirə edək. Ramiz Mehdiyevin yola salındığından sevincək olan Həsənov prezidentin yanında Ramiz Mehdiyevin yerini tutmaq üçün bir neçə taktiki gediş etmişdi. İllərdir siyasi arenada yer tutan, Azərbaycanda güc və söz sahibi olan boz kardinal, yəni Ramiz Mehdiyev bundan xəbər tutmayacaq qədər bəsit biri deyildi. Sadəcə Həsənov bunu unutmuşdu. Rəsmi Moskva qarşısında öhdəliklər götürən prezidentin köməkçisini Ramiz Mehdiyev vəzifədə qaldıqdan sonra Rusiya ilə olan münasibətləri də etibarı da sıfır etmişdi. Niyə görə? Çünki Rusiyanın Azərbaycanda ən etibarlı güvəniləcək adamı boz kardinal idi, yəni Ramiz Mehdiyev. Onun yerinə keçmək Rusiya-Azərbaycan məsələlərini tənzimləmək qədər çətin məsələ idi. Siyasi savadı o qədər də yüksək olmayan Həsənov üçün bu çox çətin məsələ olsa da buna boyun olmuşdu. Ancaq göründüyü kimi bu öhdəlikləri yerinə yetirə bilmədi. Elə olmasaydı indi prezident aparatının rəhbəri Ramiz Mehdiyev yox, Əli Həsənov olardı. İndi keçək prezidentin köməkçisinin Türkiyə səfərinə. Rusiyadan Əli üzülən Əli indi də Ramiz Mehdiyevin yanında olan etibarını itirmişdi deyə məcburən özünə bir himayədar tapmalı idi ki, ölkə rəhbərliyinə sözü keçsin. Bu da yalnız və yalnız Ərdoğan ola bilərdi. Bəs əlaqələrini işə salıb Ərdoğana sığınan, bununla da vəzifəsini qoruyub saxlamağı bacaran Əli Həsənovun Türkiyə qarşısında götürdüyü öhdəlikləri yerinə yetirə bildimi? İlkin məlumat olaraq deyim ki, yox, bacarmadı. İndi başqa bir məsələni göz önünə çəkirəm. Sonra Əli Həsənovun fərasətsizliyi mövzusuna yenidən qayıdacağım. Vətən olmadan heç bir şey olmaz. Bilirsinizmi? Bəs vətənimizə göz dikib satanlar nəyə görə prezidentin komandasında yer alır? Bəlkə də deputat Fəzail Axamalı keçən günkü açıqlamasında bunu nəzərdə tutmuşdu. O demişdi ki, prezidentin komandasında pis adamlar var. Bəs bu pis adamlar kimlərdir? Bildiyiniz kimi, ortada Dağlıq Qarabağ məsələsi var. Qarabağ məsələsini həll olunduqdan sonra xalqın prezidenti olan etibarı 1-5 artacaq. İndi qəribə sual ortaya çıxır. Bundan narahat olan kimlərdir? Əslində, Qarabağ məsələsi nə qədər siyasi məsələ olsa da bir o qədər də vətən məsələsi, şərəf məsələsi, qürur məsələsidir. Qarabağ məsələsinin həll olunmasını istəməyən qüvvələr var. Bu danılmaz faktdır. Qarabağ məsələsinin həll olunmamasında isə maraqlı olan tək qüvvə var ki, o da Rusiyadır. Səbəbi isə bəllidir. Eynən Ukrayna məsələsində olduğu kimi bölgəni nəzarətdə saxlamaq istəyən Putin hər vasitə ilə ölkədəki kadrları və söz üçün Putinin tapşırıqlarını yerinə yetirməyə hazır olan şəxslər vasitəsilə bu danışıqların uzadılmasına, münaqişənin davam etməsinə nail olur. Keçən həftə bu mövzuya
toxunmuşduq, bir daha toxunaq. APA-nın bağlanması əsas səbəbi bu münaqişənin həll olunmasında edilən cəhdlərə qarşı buraxdığı siyasi səhv idi. Əslində, APA-nın vurulması Əli Həsənovun vurulmasına bir işarə idi. Qaydaq Həsənovun Türkiyəyə gəldiyi kələyə. Yerini möhkəmləndirdikdən, vəzifəsində qaldıqdan, qalmağı təmin etdikdən sonra sakit durmağı bacarmayan Əli Həsənov yenidən Rusiya ilə olan münasibətlərini işə salmağa, bu münasibətləri yaxşılaşdırmağa cəhd etdi. Çünki o yaxşı başa düşürdü ki, Ərdoğan Əli Həsənovun cüzi səhvini ona bağışlamayacaq. Bu səbəbdən Rusiya yançıları ilə danışıqlara gedib, həm Rusiyanın etibarını qazanmağa, həm də Ərdoğanın gözündə özünü yüksəltməyə cəhd etdi. Türkiyə ilə yaxınlığı ilə tanınan sayt rəhbərinin həbs edilməsi və yenidən Əli Həsənovun dırnaqarası səyləri nəticəsində azadlığa buraxılması məsələsinin də arxasında sadaladığım bu faktorlar dururdu. Həsənov yenə də bütün planı üz-gözünə buladı. Belə ki, APA dərdən getdi. İndi həm Türkdən, həm də Türkdən asılı vəziyyətə düşən Həsənova heç Ərdoğan da üz vermir. Elə götürək 15 sentyabr Bakının işğaldan azad edilməsi günü münasibəti ilə Türkiyə Prezidentinin Rəcəb Tayyip Ərdoğanın Azərbaycana rəsmi səfəri çərçivəsində dövlət məmurları ilə salamlaşma prosesini. Üçüncü yerdə dayanan Əli Həsənov nə qədər güləriz olmağa, xoşməramlı siması almağa çalışsa da, Ərdoğan və ölkə başçısı soyuq münasibəti özünü biraz büruzə verdi. Bu ilin iyul ayında Ərdoğanın Bakıya rəsmi səfəri zamanı da belə olmuşdu. Ancaq ondan öncəki səfərlərdə Əli Həsənovun Ərdoğanı qarşılama mərasimlərində heç bir iştirakı olmayıb. Nəinki Türkiyə prezidenti, heç bir prezidentin qarşılama törənində iştirak etməyib. Bir çox siyasətçinin seçkilərdən öncə və sonra Əli Həsənova pankartın verilməsini bildirir. Lakin bu belə deyil. Heç bir halda qonşu ölkədə kimsə öz qadrını saxlayarsa, onu göz önünə çəkməz. Və sənin mahiyyət də tam olaraq bundan ibarətdir. Əli Həsənovun vurulmağının ən yaxşı yolu onu zirvəyə qaldırıb oradan aşağı buraxmaq ola bilər. Sadəcə bu qədər.